Thank you.
Kek pişirirəm. Uşaqlar puding istədilər. Onlar üçün puding hazırladım. Özümüz üçünsə belə şirniyyat pişirirəm. Kakaolu keksdə ancaq yaş keks olmayacaq. Çünki üzərinə sos hazırlamayacağım. Yəni belə sadə, adicə bir kakaolu keks olacaq. Qoyuram indi pişməyə. Çörəklər də yavaş-yavaş pişir. Pişdikcə yığıram buradakı soyusunlar. Sobada hələ biri pişir, biri qalıb hələ orada. Onu qoyacağam pişməyə. Yavaş-yavaş onları da pişirirəm. Sonra süd var idi biraz. Onu pişirdim. Yarısını bulğuğa qoydum. Yarısını qatıq çaldım. Belə indi də yemək pişirirəm. Əslində yeməklərimiz var, ancaq hər ehtimala pişirirəm. Günorta yeməkdən qalıb, düyü pişirmişdim ondan qalıb. Yenə də hər ehtimala yəni pişirirəm. Və dəyərli izləyicilərim, daha bir günün də sonuna doğru gedirik. Daha bir videomun da sonudur. Gün bitir, ancaq iş hələ də bitmir. İnşallah sevərək, bəyənərək izlədiyiniz bir video oldu. Sağ olun, sağlıqla qalın. Allaha əmanət olun.